Tam Heydər Parkının qarşısında Xırdalan şəhərində 3 otağa düzəlmə ümumi sahəsi 105 kvadrat təşkil edir, əziz dostlar. Əsas qapıdan giriş isə daxil belə bir dəhlizi. Sol tərəfdə belə bir boşluq var, qardırob şkafı yığdıra bilərsiniz. Keramika metlo olan hissələri ümumilikdə isti döşəmədir, sanitar qovşaq və sanuzellər. Ayrı-ayrılıqda da duş kabina üçün yer ayrılıb, bütün aksesuarlarla təchiz olunub, əziz dostlar. Kupçalı da əlbəttə dövlət ipotekasına yararlıdır. Burada uşaq yataq otağıdır. Evin isitmə sistemi kombidir, kombi ilə təchiz olunub. Dəhlizdən sol tərəfdə geniş ölçüdə qonaq otağı. Əziz dostlar, pərdə və lüstr asılıb, tvistent yığılıb. Buradan eyvana çıxış var. Qonaq otağından eyvana çıxış var. Düz Heydər Parkının qarşısında binanın birinci mərtəbəsindən Boranı restoranı fəaliyyət göstərir. Əziz dostlar, Kupçalı dövlət ipotekasına yararlı. Bir daha qeyd edirəm. 105 kvadrat təşkil edir ümumi sahəsi. Burada mətbəxi, mətbəx mebeli ilə təchiz olunub, geniş ölçüdədir mətbəxi. Burada isə yataq otağı, böyük yataq otağı. Qiymət 173 min manat. 17 mərtəbəli binada 12-ci mərtəbədə yerləşir mənzil. Binanın 2 müasir sürətli lifti var. Kupça əldədir, əziz dostlar. Nömrəmiz profildə qeyd olunub, ətraflı nömrə ilə əlaqə saxlayın.